Azərbaycan xalqının mədəniyyət və incəsənəti çox əsrli tarixə malikdir. Xalqımızın musiqiyə dərin məhəbbəti və musiqinin xalq həyatında dərin kök salması buna canlı misaldır. Qədim dövrlərdən şifahi ənənəli sənət kimi yaşayan milli musiqimiz öz janr və forma müxtəlifliyi, orijinal ritmi, parlaq ifadə tərzi və milli xüsusiyyətlərlə fərqlənir. Azərbaycan xalq musiqi sənətinin kökləri çox qədim dövrlərə gedib çıxır. Mərasim rəqsi olan yalını eramızdan əvvəl 5-ci minilliyə aid etmək olar. İlk yazılı ədəbi abidəmiz olan Kitab-ı Dədə Qorqud dastanında musiqi ilə bağlı bir sıra parçaların mövcudluğu, dastan boyunca müxtəlif musiqi alətlərinin adlarının çəkilməsi Azərbaycan musiqisinin qədimliyinə əyani sübutdur. Azərbaycan musiqi tarixində özünə mühüm yer tutan Qarabağın musiqi tarixi də öz qədimliyi və özünə məxsusluğu ilə seçilir. Qarabağda, el şənliklərində və dini mərasimlərdə lap qədimlərdən musiqidən geniş istifadə olunurdu. Qarabağ musiqi tarixində öz qədimliyi ilə seçilən sənətlərdən biri də aşıq sənətidir. Tarixən Quzey Azərbaycanın aşıq bölgələrindən biri də Qarabağ aşıq mühiti olmuşdur. Qarabağda poeziyada ən mürəkkəb formalı şeirlərin bədahətən deyilməsinə görə aşıqlar sınağa çəkilirdilər. Aşıq Vali, Sarı Aşıq, Aşıq Məhəmməd, Aşıq Əli, Aşıq Ələsgər, Molla Cümə və başqalarının yüksək sənətləri Qarabağın aşıq sənətinin inkişafına öz müsbət təsirini göstərmişdir. İlk Azərbaycan profesional qadın aşığı olan Aşıq Pərini də Qarabağ torpağı yetişdirmişdir. Bu yazılı ədəbiyyat və folklorun qovuşluğunun kamil bir mərhələsində baş vermişdir. Haqqında danışdığımız aşıq musiqisi ilə yanaşı, dünya muğam beşiyi sayılan Qarabağda xanəndəlik və instrumental musiqi ifaçılığı sənətinin də özünə məxsus yeri vardı. Xanəndəlik sənəti Azərbaycanın başqa yerlərinə nisbətən Qarabağ mahalında, daha çox və xüsusilə Şuşa şəhərində inkişaf etmişdir. Bu, şübhəsiz təsadüfi bir hal olmayıb. Şuşanın coğrafi şəraiti, digər tərəfdənsə şəhərin geniş mədəni-iqtisadi münasibətləri ilə əlaqədar idi. Azərbaycanın başqa şəhərlərinə nisbətən Şuşada musiqiçi, oxuyan, rəqs edən daha çox idi. Şuşa uzun zamanlardan bəri musiqi mərkəzi kimi tanınmış və xalq musiqi istedadlarının tükənməz məktəbi kimi bütün Zaqafqaziyada şöhrət qazanmışdır. Şuşa musiqiçiləri Azərbaycan musiqisinin tarixini yaratmış və onu yalnız öz vətənlərində deyil, həm də şərqin başqa ölkələrində təmsil ediblər. Məhz buna görə də Şuşaya Qafqazın konservatoriyası deyərdilər. Beləliklə, Şuşa 20-ci əsrin əvvəllərində Qafqazın həm konservatoriyası, həm də Azərbaycanın musiqi beşiyi sayılırdı. O zaman Qafqazın harasına getsəydin, orada çalıb oxuyan Şuşalı görə bilərdin. Təsadüfi deyil ki, Şuşaya həm də istedadlar məskəni deyərdilər. Bu istedadlarsa Şuşa ədəbi musiqi məclislərinin və Qarabağ vokal məktəbinin yetirmələridir. Cəsarətlə demək olar ki, Şuşanın verdiyi musiqi istedadlarını dünyanın heç bir ölkəsi verməmişdi. Şuşa Xurşudbanı Natəvanın, Mir Möhsün Nəvvabın, ifaçılardan Hacı Hüsünün, Sadıqcanın, Məşədisinin, Əbdülbağı Zülalovun, Cabar Qaryağdıoğlunun, Keçəçioğlu Məhəmmədin, Məşədi Məmməd Fərzəliyevin, İslam Abdullayevin, Seyid Şuşinskinin, Bülbülün, Zülfat Gözəlovun, Xan Şuşinskinin, Rəşid Behbudovun, Məşədi Cəmil Əmirovun, Qurban Primovun, bəstəkarlardan Dahi Üzeyir Hacıbəylinin, Zülfiqar Hacıbəyovun, Fikrət Əmirovun, Niyazinin, Əfrasiyab Bədəlbəylinin, Sultan Hacıbəyovun, Əşrəf Abbasovun, Süleyman Ələsgərovun vətənidir. Bu hələ Şuşa musiqiçilərinin tam siyahısı deyil. İtaliya Vokal Məktəbi Avropa musiqi tarixində hansı mövqeyi tutursa, Şuşa Vokal Məktəbi də Şərq musiqi tarixində eyni mövqeyi tuturdu. Vaxtilə Şuşanı Qafqazın İtaliyası da adlandırıblar. Qafqazın konservatoriyası, Azərbaycan Vokal Məktəbinin beşiyi kimi məşhur olan Şuşada 20-ci əsrin 20-ci ilinə kimi həyat qaynayırdı. Yay ayları hətta Orta Asiyadan, Rusiya, İran və Türkiyədən gələn qonaqlar bu ömür uzadan şəhərin səfalı meşələrindən, sərin bulaqlarından, məsum uşaq qəlbi kimi pak olan havası həzz alırdılar. Qarabağ xanəndələrinin xoş avazından doymaq olmurdu. Hər evdən, hər ağaç kölgəsindən, hər bulaq başından Qarabağ xanəndələri öz qonaqlarına Azərbaycan musiqisindən qəribə hekayətlər söyləyirdilər. Hələ o vaxt deyərdilər ki, Qarabağ uşaqları ağlayanda Seygah, güləndə isə Şahnaz üstündə gülərlər.
İfaçıların məhz Qarabağ torpağında dünyaya göz açması onların taliyini əvvəlcədən müəyyən edib. Yaxşı səsi olan hər kəsin doğulması üçün Qarabağ fərqi yoxdur. İstər dağlıq olsun, istər aran doğrudan da ideal bir yer idi. Çünki bu yerlərin sakinləri imkan düşən kimi nəinki istənilən xalq mahnısını oxuyan, həm də musiqini qiymətləndirməyə bacaran muğam ustalarını şərəflə yüksəldən insanlar idi. Deyirlər, muğam insan qəlbinə zənginlik verir, onu ən saf, ən səmimi duyğular üstündə kökləyir. Qarabağda bu, insanla təbiət arasında qarşılıqlı şəkildə baş verir. Qəlblərə gərək olan zənginliyi isə ilk öncə təbiət verir. Ona görə bu yerlərdə qəlblər bütünlüklə gözəlliyə, o cümlədən də musiqiyə son dərəcə həssasdır. Qarabağ Muğam Məktəbinin nümayəndələri Azərbaycan xalqının musiqi mədəniyyətini inkişaf etdirməklə öz həmvətənlərinin ağıllarına, hiss və duyğular aləminə nəcib təsir göstəriblər. Bu yerlərin təbiətindən keçib gələn, ruhu oxşayan həmin gözəllikdir ki, nadir musiqi mədəniyyətində öz əksini tapıb. Qarabağ Muğam Məktəbinin rəmzinə çevrilən məşhur Qarabağ şikəstəsi buna bariz nümunədir. Əsrlər boyu bizi bir millət kimi qoruyub saxlayan mədəni irsimiz, dilimiz, ədəbiyyatımız, poeziyamız, musiqimiz olub. Muğam isə əsl sənət incisidir. Təsadüfi deyil ki, Azərbaycan muğamı UNESCO-nun bəşəriyyətin mədəni irsinin şah əsərləri siyahısına salınıb və çox sevindirici haldır ki, artıq bu siyahıda Azərbaycan tarı və tar ifaçılığı da var. Bu bizim mədəni irsimizə, mədəni irsimizin qorunmasına dünya miqyasında göstərilən diqqətin və qayğının bariz nümunəsidir. Sevindirici haldır ki, indi yalnız Bakıda deyil, Heydər Əliyev Fondunun təşəbbüsü ilə bölgələrimizdə, Qarabağ torpağında, işğal altındakı torpaqlarımızla sərhəd şəhərlərimizdə də istidadlı gəncləri yetişdirmək və muğam sənətinə töhfə vermək üçün gözəl muğam mərkəzləri tikilərə istifadəyə verilib. Bugün tarixdə heç vaxt olmadığı kimi muğam Azərbaycanın dünyaya töhfəsi kimi sevilir və tanınır. Bu da təbii ki, Prezident Ali Başkomandan İlham Əliyevin və Azərbaycan Respublikasının birinci vitse-prezidenti, Heydər Əliyev Fondunun prezidenti, UNESCO-nun və ISESCO-nun xoşbəramlı səfiri Mehriban xanım Əliyevanın işıqlı və parlaq fəaliyyətinin nəticəsidir. Muğam sənəti, bu sənətin əsas alətləri tar kamança, UNESCO-nun ümumdünya irs siyahısındadır. Bunun özü böyük uğurdur və muğamın təbliğində vacib rol oynayır. Dünyanın elə bir ölkəsi yoxdur ki, muğam ifaçılarımız orada çıxış etməsinlər. Heydər Əliyev Fondu dünyada musiqimizin təbliğatı ilə məşğuldur və böyük tədbirlər keçirir. Belə olduğu təqdirdə Azərbaycan muğamı dünyada daha çox tanınır. Dünyanın məşhur musiqiçiləri ilə bizim musiqiçilərimiz arasında sıx əlaqə, dostluq münasibətləri yaranır. Beynəlxalq muğam mərkəzimizdə iri miqyaslı layihələr, elmi konfranslar, dərmi masalar, konsertlər, böyük tədbirlər keçirilir. Beynəlxalq muğam festivalının məhz Beynəlxalq muğam mərkəzində keçirilməsi böyük əhəmiyyət daşıyır. Bir zamanlar Azərbaycan televiziyasının 7-17 və Heydər Əliyev Fondunun təşəbbüsü ilə keçirilən Muğam televiziya müsabiqəsi bütün dünyaya televiziya vasitəsilə musiqimizi və muğamımızı tanıtıran misilsiz layihələrdir. Burada neçə-neçə istedadlı gənclər tanınıb və tanınır. Bu müsabiqələr çərçivəsində yüzlərlə tanınmış ifaçı yetişib. Hansı ki, bugün onlar Azərbaycanı dünyada uğurla və böyük məsuliyyət hissi ilə təmsil edirlər. Təəssüflər olsun ki, Azərbaycana qarşı irəli sürülmüş ədalətsiz torpaq iddiaları nəticəsində başlayan münaqişə Qarabağ və ətraf rayonların, o cümlədən Qarabağın mədəniyyət mərkəzi hesab olunan Şuşanın erməni işğalçıları tərəfindən zəbt olunması muğam sənətinin parlaq nümayəndələrini məcburi köçkünlərə çevirib. Münaqişə burada əsrlər boyu yaradılmış mədəniyyət, tarixi və memarlıq abidələrinin dağıdılmasına səbəb olub. Buna baxmayaraq, Qarabağ bülbülləri hələ də oxumağa davam edir.